Nazirlər Kabineti yanında operativ qərargah 2020-ci il 6 iyun saat 00:00-dan etibarən 8 iyun saat 06:00-ədək Bakı, Sumqayıt, Gəncəli, Lənkəran şəhərlərinin və Abşeron rayonunun ərazisində bütün iş, xidmət və ticarət sahələri üzrə fəaliyyət, eyni zamanda ictimai nəqliyyatın və avtomobillərin hərəkəti dayandırılması barədə qərar imzalayıb. Bəs görəsən Bakı küçələrində vəziyyət necədir? Paytaxtın Ziya Bünyadov prospektindən tez-tez avtomobillərin hərəkətini müşahidə etmək mümkündür. Market, restoran və digər iaşə obyektlərinin fəaliyyəti dayandırılıb. Küçələrdə ara sıra insanlara da rast gəlmək olur. Ziya Bünyadov prospektində axşam saatlarında da vəziyyət eynidir.